Salam əziz izləyicilərimiz, Xəzər rayonu Binə qəsəbəsində 160 nömrəli marşrutun yaxınlığında belə ki bir evimiz çıxıb satışa, kombisinə qədər, su çəninə qədər var idi. Evimiz 9 daş kürsülüdür, əziz izləyicilərimiz, gördüyünüz kimi. Evimizin koridor hissəsidir, gördüyünüz kimi. Solda yerləşir belə bir mətbəx. Mətbəx mebelinə qədər var. Bu bir yataq otağı. İkinci yataq otağı. Üçüncü yataq otağı. Bu da qonaq otağıdır izləyicilərimiz, gördüyünüz kimi. Qonaq otağı da tam hazır. Aboylarına qədər zövqə uyğun qurulub. Evimizin start qiyməti 75 min manat deyilir. Bu da evimizin sanitar və sanuzel qovşağıdır gördüyünüz kimi. Evimizin start qiyməti 75 min manat deyilir. Real alıcıya gözəl bir endirim olacaq. Kimə bu ev maraqlıdır, səfərəki nömrə ilə əlaqə saxlasın.